Öncəliklə mən piketdə iştirak edə bilmədim. Səbəb də biz gedərkən yolda Binəqədi polis idarəsinin rəis, cinayət axtarışlar rəisi və müavini, bir neçə postpatrol xidməti yolda bizim mənim taksimin qabağını kəsdilər, mənim taksidən çıxardıb, öz maşınlarına bidirib Binəqədi polis idarəsinə apardılar. Orada məndən hətta belə bir şey oldu ki, mənim adımı bilmirdilər. Soruşlar, sənin adın nədir? Mən maraqlı bir şeydir, adlarını bilmədiyi bir insanı niyə tuturlar? Yəni, burada da bilinir ki, birbaşa sifarişi bir həbsdir. Bu hakimiyyət icra hakimiyyəti və bu hakimiyyət nümayəndəridir. Qəbul edilməlidir ki, artıq bunların mövqe bildirmək tərəfdarı deyirlər. Bunlar qorxurlar. Bunlar bilirlər ki, Azərbaycan xalqı bunsuz da bu haqqlar gözünməyəcək. Bizim İranla Ermənistanın birgə silah istehsalına etiraz etmək, bu açıq şəkildə görsənir ki, bu hakimiyyətin, bu icra hakimiyyətinin, bu hakimiyyət nümayəndələrinin doğrudan da məqsədlərinə uyğun deyil. Çünki qorxurlar, çünki burada Rusiya şey var, faktoru var. Yəni, bu qədər. Orada olan qarşıdurmada indi hal-hazırda yeni baxdım. Çünki mən böyük idarədə idim, təzə bıraxırdım. Yəni, piket bitirdikdən sonra bıraxdılar. Saat 12-yə qalmış 15 dəqiqə mən artıq Tibris Paskada, mən çatırdım artıq İçəri Şəhər metrosuna. Orada saxladılar. Saat 15-20 dəqiqə bundan qabaq, hadisə saat 3-ün yarısı bıraxdılar. Necə davranırlar da sizə? Yox, içəridə çox böyük təzyiq olmadı. İçəridə saxladılar. Hətta mən orada məlumat verdim ki, siz onların da dediyi budur ki, bizə deyiblər, tut, biz tuturuq. Mən tutan cinayət axtarışının rəisidir. Mən cinayətkar deyirəm, mən niyə cinayət axtarışının rəisi tutun, niyə onun müavini tuturuz? Yəni, bizim burada mövqeyimiz İranla Ermənistanın birgə silah istehsal edəməməsidir. Bu günləri, deməli, İran səhvliyi qarşısında piket keçirməklə bağlı qərarımız var idi. Amma cəhdimiz bir qədər uğursuz oldu. Birincisi, Müsabiq Yəndə Təşkilatının bəzi üzvləri hansı ki, bugünkü piketdə iştirak eləməkdilər. Evdən çıxan da həbs elədilər. Elman Quliyevi Müsabiq Yəndə Təşkilatının səhvini də həbs eləyərək Binəqədi rayon polis arasına aparmışdılar və yalnız piketin sonundan sonra bıraxdılar. Bizim piketimizin mövzusu bilirsiniz ki, Abbas Lisani və digər mədəni milli fəallarımız Güney Azərbaycanda həbs olunublar və bundan səvayı İran hansı ki özünü qəribi ikiyüzlü siyasətdə, ikili standartlarda günahlandırır, özü Azərbaycana qarşı ikiyüzlü bir siyasət yürüdür. Bakıda özünü Azərbaycan dövlətinin dostu kimi təqdim edən Tehran ermənilərlə bərabər, təcavüzkar Ermənistan dövlətindən bərabər silah istehsalı istehsal edir və bu yaxınlarda Rusiyada bir hərbi forumda bu silahların hətta təqdimatı da olmuşdu. Və bu mövzularla əlaqədar biz qərar qeydik ki, biz Müsavat Gənclər Təşkilatı öz mövqeyini bildirsin. Amma Bakı Şəhər İcra Hakimiyyətinə də deməli, məktub göndərmişdik piket keçirməklə bağlı. Bakı Şəhər İcra Hakimiyyəti cavabında piketin məqsədə uyğun saymadığını bildirdi bizə və buna baxmayaraq biz piketi keçirmək qərarını aldıq. Polis biz deməli keçidi keçərək yolu keçməyə çalışırdıq. Polis qarşımıza aldı, başladı bir qarşıdurma yaratmağa, insanları itələməyə. Biz uzun sürə, yəni çalışdıq ki, provokasiya getməyə, amma artıq görəndə ki, artıq həbslər başlayıb. Biz artıq bir pərakəndə mitingə çevrildi, amma hesab edirəm ki, əslində tədbirimiz uğurlu çıxıbdır. Çünki bizim əsas məqsədimiz o idi ki, istər İran dövləti, istər Azərbaycan cəmiyyəti, istərsə də Güney Azərbaycandakı soydaşlarımız, deməli, Şimallı Azərbaycanda və xüsusən də müsavatçıların bu məziyyətlə bağlı mövqeyini bilsinlər. Hesab edirəm ki, nəzərə alsaq ki, nəticədə elə oldu ki, xeyli bu mətbuatda getdi. Hesab edirəm ki, məqsədimizə çatmışlardır.